Bir qəlyanın çəkilməsi 100 siqaretə bərabərdir. Bu sözləri Səhiyyə Televiziyasının qonağı olan Tarakal cərrah Arif Ağayev deyib. Fast foodlar həzm sistemi üçün ciddi zərərli sayılır. Ximikatlar dediyimiz kimyəvi sular və kimyəvi tərkibli qidalar bunlar ciddi şəkildə həzm sistemi üçün zərərli sayılır. Ətraf mühitin çirkli olması, havanın çirkli olması həmçinin ağciyərlər üçün zərərli sayıldığı üçün tütün məmulatları isə bilavasitə zərərlidir və bilavasitə ziyan sayılır. Müqayisə etdikcə 10 il gündə bir paskadan artıq siqaret çəkən, yəni 20 ədəd siqaret 10 il çəkən adam artıq ağciyər kanseri namizədlik listəsinə düşmüş olur. Və bu statistikanı nəzərə alsaq, məqsəd burada tütün tüstü dozasıdır. Sən 20 il 10 dənə də çəksən, yenə siyahıya girirsən, sən 5 il 40 dənə də çəksən, yenə kanser dozunu almış olursan. Bu elektron qəlyan şəklində olsun, siqaret şəklində olsun, sulu qəlyanlar şəklində olsun və ya hər hansı bir kimyəvi zavodda tüstü şəklində olsun və ya manqal başında işləyən insanın tüstüdən və həmin o kömür tüstüsündən aldığı zərər qədər zərər alarsa, təbii ki, bu kanserogen effektini illər sonra verəcək. Bəs zərərli vərdişlərdən çəkinməyin yolu nədir? Əlbəttə ki, maarifləndirmə prosesi çox vacibdir. Bu proses təbliğat şəklində də ola bilər, tənqid formasında da, deyə Tarakal cərrah bildirib. Düşünürəm ki, sağlamı təbliğ eləsək, pisi tənqiddən qaçınmaq lazımdır. Ki, tənqidin özü belə, antireklamın özü belə reklam sayılır prinsipinə. Biz tənqidi deyil, vermək istədiyimizi tənqid edir, təbliğ eləməliyik. Nəyi təbliğ ediriksə, tələbat da onun üzərindən qurulur. Bugün təbliğ olunan reklam manşetlərində gördüyümüzdürsə, tələbat da oradan formalaşır. Siqareti tərk etmək istəyənlər elektrona keçirlər və düşünürlər ki, bununla asılılıqdan qurtulurlar. Lakin bu çox səhv yanaşmadır. Bütün iradəni toplayıb, tamamilə asılı olduğunuz pis vərdişlərdən qurtulmaq daha doğrudur.